Kubanın Alpan kəndində yeni inşa olunan Alpan su sayxınalıq yolunun ətrafında, həmçinin də bu yaşayış məntəqəsinin inzibati mərkəz hissəsində şəhid qəhrəmanlarımızın xatirəsinin əbədiləşdiriləcəyi şəhidlər xatirə kompleksi yaradılacaq. Kənd ağsaqqalları, şəhid ailəsi üzvləri və ictimaiyyət nümayəndələri ilə keçirilən məsləhətləşmələrdə nəzərdə tutulan ərazinin doğru seçildiyi, həmçinin şəhid adlarının bu formada əbədiləşdirilməyinin əhəmiyyəti vurğulanıb. İnsanların ziyarət yeri, bundan sonra bu kənd ailə quranların ant yeri, şəhidəli də asfalt da vurulacaq. Buralar da yani səliqə sahmana düşəcək. Hər şey ağacların budanması zadı, hamısı həm də səliqəli geniş yerdir. Yer də genişdir. Alpanlılar Müzəffər Ali Başkomandanımız İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun düşmən üzərində qazandığı qələbənin məmləkətimiz və xalqımız adına şərəf verici əhəmiyyətindən Quba rayonunda şəhid ailələri və qazilərə diqqət və qayğıdan razılıqla bəhs ediblər. Durduğumuz ərazidə inşallah ki, şəhidlərimizin ruhlarının əbədiləşdirilməsi üçün həm rayon rəhbərliyinin razılığı, həm də cəmaatımızın razılığı əsasında burada inşallah ABD kompleksi inşa olunacaq. Çünki çoxsaylı müraciətləri də nəzərə alıb, cəmaat arasında bura həmin ərazi bəyənilmişdir. Ayrılmış yerdə çox münasib, gözəl bir yerdir. Yəni, bura məktəbə yaxındır, eyni ilə ziyarətgahı üçün həmişə. Bu bizim arzumuz olub. Sağ olsun, yəni rayon icra hökuməti başçısı bizi dəstəklədi. Və var qüvvəmizlə çalışacaq ki, onun təmizliyini qoruyaq. Yəni gələcək nəsilə çatdırmaq üçün. Qeyd olunub ki, Qubada Alpan kəndi hərbçilər yurdu kimi tanınır. Hazırda 200-dən artıq Alpanlı Azərbaycan Silahlı Qüvvələri sıralarında hərbi xidmət edir. Birinci və ikinci Qarabağ savaşlarında bu kəndin 17 şəhidi, 16 qazisi var. Alpanda yaradılacaq şəhidlər xatirə kompleksi vətən qəhrəmanlarının xatirəsinə ehtiram nümunəsi olacaq. Əlövsət Sadıq Əli Hacıyev yenilik gündəlik bilgi paylaşımı üçün.